Ağdam'a qanunsuz daxil olmaq istəyən şəxslər həbs edilib. Daxili işlər orqanlarının əməkdaşları tərəfindən işğaldan azad edilmiş, lakin minalardan və digər partlayıcı məğzələrdən tam təmizlənməmiş ərazilərə müvafiq icazə olmadan nəzarət postlarından kənar yollarla keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, iyulun 20-si saat 16-radələrində Ağdam rayon polis şöbəsinin əməkdaş aro və daxili qoşunların hərbi qulluqçular tərəfindən həyata keçirilmiş birgə tədbirlər nəticəsində 3 nəfər Ağcaqöyüdə rayon sakini işğaldan azad edilmiş və minalardan təmizlənməmiş çıraqlı kəndi ərazisinə qanunsuz daxil olmaq istəyərkən saxlanılıb. Həmin şəxslər polis şöbəsinə dəvət olunub. Profilaktiki söhbət aparılaraq mina və partlayıcı vasitələrin onların həyatı üçün təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati qaydada protokollar tərtib edilərək baxılması gün Ağdam rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə onların hər üçü inzibati qaydada 10 sutka həbs edilib.